İlham Əliyev 2018-ci il aprelin 11-də 4-cü dəfə prezident seçildi və bu dəfə 5 il yox, 7 il müddətinə. 7 illik idarə etməsinin ilk ili onun geridə qoyduğu 15 illik hakimiyyəti dövründən fərqlənir. İlk dəfə 2018-ci ildə o, seçkidəki qələbəsini kütlə qarşısında qeyd etdi. Bir il ərzində 2 dəfə əfv sərəncamı imzaladı və ikinci sərəncamla 50-dən çox siyasi məhbus azad olundu. Və ən nəhayət ilk dəfə islahatçı prezident imici formalaşdırmağa çalışdı. İlham Əliyevin 4-cü prezidentliyinin ilk ili nə ilə yadda qalıb? Növbədən kənar prezident seçkiləri baş tutdu. MSK rəsmi nəticələri elan etdi. Konstitusiya Məhkəməsi nəticələri təsdiqlədi və İlham Əliyev and içdi. Amma bir neçə beynəlxalq təşkilat, həmçinin Helsinki Komitəsi seçkilərə mənfi rəy verdi. Seçkilərdən 15 gün sonra Aşbada Azərbaycanla bağlı korrupsiya hesabatı qəbul edildi. Hesabatda deyilir ki, Azərbaycan ölkədəki seçkilər və insan haqları pozuntusu ilə bağlı tənqidləri minimuma endirmək üçün Avropalı deputatlara rüşvət verib. Onlara qızıl zinət əşyaları, kürü və seks xidməti təklif olunub. Adı hallanan 4 deputata, o cümlədən Səməd Seyidova sanksiya tətbiq edildi. İl ərzində Azərbaycanla bağlı 4 araşdırma yayımlanıb ki, bunlardan 3-ü İlham Əliyevin ailə üzvləri, onların Dubay və Rusiyadakı villaları ilə bağlıdır. Böyük Britaniyada ilk dəfə olaraq elan olunmamış sərbəst sərəncamı Beynəlxalq Bankın keçmiş sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevaya şamil edildi. Məlum oldu ki, o Londonda təkcə bir alış-veriş mərkəzində milyonlarla dollar pul xərcləyib. Bu bir il ərzində Azərbaycan beynəlxalq təşkilatların siyahlarında o qədər dürəyə açan yer tutmayıb. Məsələn, sərhədsiz repartiyorların azadlıq indeksində 179 ölkə arasında Azərbaycan 163-cü yerdə qərarlaşıb. Freedom House-un hesabatında isə azad olmayan ölkələr arasında yer alıb. Avropa Məhkəməsi bu bir il ərzində Azərbaycanla bağlı 13 qərar qəbul edib. Bu qərarlara əsasən arasında adi vətəndaşlar, jurnalistlər, hüquqşünaslar və keçmiş siyasi məhbus olan şəxslərə Azərbaycan hökuməti ümumilikdə 493.322 avro təzimat ödəməlidir. İlham Əliyev mənim yadımda lap yaxşı qalıb. İlham Əliyev kimi prezident yoxdur respublikada. Мне он запомнился в первую очередь тем, что он стал очень-очень часто, особенно по сравнению с прошлыми годами, выходить к людям. Dolana bilmir zamanı. Zamanı uşaq bulun, 2 aydır müzakirə eləyir, uşaq bulu verəcəm. Vermək istəmir. Deyir, 50 manat verərəm, 40 manat verir. Kasıb görünə qədər əlacını Allah üzür. Deyir, neynək, 20 manat versin, 30 manat versin. Uşaqlar hamısı xəstəlik tapıb aclıqdan, susuzluqdan. Çörək tapırlar. Hökman deyil, əlacı belə dilənsinlər yollarda. Vallah, nə deyirəm, prezident daimdə. Yaxşı əməllər qalıb, yaxşı. Mən prezidentdən narazım yox. Vallahi bütün görülən işlər göz qabağındadır. Bunu deməyin adı yoxdur. Hər şey o şeyi qalıb eləməsin. Seçki olmuyor Azərbaycanda. Demək olar ki, SSR dağına seçki olmuyor. Belə yaşayış olar. İşləyirsiniz hamı cilimizə, niyə susursunuz? İlham Əliyevin şəhid hərbi qulluqçuların vərəsələrinə birdəfəlik müavinətlərin verilməsi ilə bağlı sərəncamının icrası gözlənildiyi kimi olmadı. Ailələr 11.000 manat müavinəti ala bilmədiyinə görə bir neçə ay ərzində dəfələrlə Milli Məclis və Prezident Administrasiyası qarşısında etiraz aksiyası keçirdi. 2019-cu ilin yanvarında Prezident onları qəbul etdi və yeni fərman imzalayaraq müavinətin əhatə dairəsini genişləndirdi. Həbsdə olan bloger Mehman Hüseynov barəsində dekabrın 26-sı yeni cinayət işi açıldı və o 5 ildən 7 ilə qədər həbs təhlükəsi ilə üz-üzə qaldı. Azadlıqda olan vətəndaş cəmiyyəti fəalları blogerə dəstək olmaq üçün aclıq aksiyasına başladılar. Bu aksiyaya siyasi məhbuslar da dəstək verdi. Mehman Hüseynov prezidentə vəziyyəti ilə bağlı məktub yazdı və İlham Əliyevin işi diqqətlə araşdırmaqla bağlı tapşırığından sonra cinayət işinə xitam verildi. Yeri gəlmişkən Avropa Parlamenti də Mehman Hüseynovla bağlı qətnamə qəbul etdi və Azərbaycan hökumətini blogeri dərhal azad etməyə çağırdı. Martın 16-sı İlham Əliyev əfv sərəncamı imzaladı və bu sərəncamla 50-dən çox siyasi məhbus azadlığa buraxıldı. Onların arasında AXCP Əli Kərimlinin müavinləri Fuad Qəhrəmanlı və Gözəl Bayramlı, əsker ölümlərinə son aksiyasının təşkilatçılarından biri və 6 ildir həbsdə olan İlkin Rüstəmzadə də var idi. Eləcə də Heydər Əliyevin heykəlinə Qul Bayramınız Mübarək yazan Bayram Məmmədov və Qiyas İbrahim də azadlığa çıxdı. Gəncənin icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsd cəhdi oldu. Yunis Səfərov hadisənin törətməkdə şübhəli bilinərək həbs edildi. Naməlum şəxslərin bir neçə gün sonra Gəncədə təşkil etdiyi aksiyada 2 polis qətlə yetirildi. Bu hadisələrlə bağlı ümumilikdə 100-ə yaxın insan saxlanıldı. Bir müddət sonra Elmar Vəliyev tutduğu vəzifədən azad edildi. Sui-qəsd cəhdi ilə eyni gündə Mingəçevir istilik elektrik stansiyasında partlayış baş verdi və demək olar ki, bütün ölkə işıqsız qaldı. Bakı metropoliteni belə fəaliyyətini bir müddətlik dayandırmalı oldu. Nəticədə Azərenerjinin prezidenti Etibar Pirverdiyev vəzifəsindən azad edildi.
Müxalifətin son illərdə ən kütləvi 19 yanvar mitinqi baş tutdu. Mehman Hüseynov və bütün siyasi məhbusların azadlıq tələbi ilə keçirilən mitinqdən sonra 20 mindən çox mitinq iştirakçısına polis zəng etdi. Onlardan mitinqdə niyə iştirak etdikləri ilə bağlı sorğu-sual edildi. Martın 8-i isə feministlər qadın zorakılığı əleyhinə yürüş keçirdilər. Polis yürüşə mane oldu və bir qrup mülki vətəndaş yürüyüşçülərə hücum etdi. Yürüyüş iştirakçılarının əllərindəki plakatları aldı və onları ərazidən uzaqlaşdırmağa çalışdı. Son olaraq isə 19 martda azadlığa buraxılan gənc fəal Bayram Məmmədov 13 gün sonra 30 sutka inzibati həbs cəzası aldı. Polisin qanuni əmrinə tabi olmamaqda ittiham olunan fəal saxlama məntəqəsində işgəncələrə məruz qalıb.